Atunun onkoloji klinikasının həkimi dosent Fikret Namazovun və həkim İndira Səfərovanın COVID-19 virusuna klinikada yoluxduğu barədə yanlış informasiya yayılıb. Bu barədə Azərbaycan Tibb Universitetinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, iddialar tamamilə əsassızdır. Mərhum həkimlərimiz Fikret Namazov doğmaları ilə birlikdə tədbirdə iştirak edib. Həmin tədbirdə iştirak edən bir neçə qonaq da koronavirus testi müsbət çıxıb və karantin nəzarətinə götürülüb. Bir müddət sonra Fikret Namazovda koronavirusun əlamətləri müşahidə edildiyindən həkim müayinə edilib, terapevtik klinikasına yerləşdirilib. Aparılmış bütün müalicə tədbirləri effektsiz olub və həmkarlarımızın həyatını qurtarmaq mümkün olmayıb. Qeyd edək ki, həkim İndira Səfərova isə hamiləliyinin 28-ci həftəsindən etibarən analıq məzuniyyətindədir və artıq 2 aydan çoxdur işə gəlmir.